Koronavirüse yoluhan her 5 nəfərdən birinde həmçinin digər respirator viruslar təspit edilir. Lenta.ru xəbər verir ki, bundan əlavə respirator xəstəlik simptomları ilə xəstəxanaya müraciət edən hər 10-cu şəxsdə də sonradan koronavirus aşkar edilir. Bununla da başqa növ viruslar daşıyan insanın koronavirusa yoluxmadığı haqda iddia öz təsdiqini tapmayıb. Bu nəticəni əldə etmək üçün alimlər koronavirusa yoluxan 549 nəfərin məlumatlarını araşdırıblar.